zəng elədi ona, o adama çağırıq gəldi. Dedi ki, mən belə bilmərəm, özü belə bilmərəm. Hərə ona bir dənə şillə vurur, video çəkib deyirlər ki, şantaj edirlər ki, pulu gətir, gətirməsən çəkdiyimizi atacaq. Deyib, mən bir nəfərə 25 min man pul vermişəm 3 aydır, məhkəmə edə bilərsiniz, bazamdan pul alıq. Sonra Vasifə zəhvərdim, Vasifə dedim, nömrəsini ver, Vasifə, onun nömrəsini verdim Vasifə. Kümanın bir dənə polis orqanları idi. Nə bir də baxdım ki, sağ olsunlar, polis orqanları girdilər içəri, içəri girdilər, girən ki, bunlar əllərini, qollarını bağladılar, oradan çıxartdılar bizi.